Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasına baxırsınız, efirdə DTV aktualdır. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı Profesor Aydın Məlim Mirzəzadədir. Aydın Məlim, xoş gördük sizi. Salam, xoş gördük. Dünya televiziyasına xoş gəldiniz. Sağ olun, mən də sizə təşəkkür edirəm ki, mənə vaxtaşırı bu tanınan, ciddi reytinga malik olan bir telekanalın verişlərinə dəvət edirsiniz. Təşəkkürlər. Profesor, söhbətimizə başlaya bilərik icazənizlə. Üzr istəyirəm, mən rəsmi şəkildə profesor deyiləm. Sadəcə Aydın müəllim müraciət eləsəniz, kifayət edir. Aydın müəllim, ölkəmizin paytaxtı növbəti Bakı Enerji Həftəsinə ev sahibliyi edir. İyunun 4-ü, 6-ı tarixlərində keçiriləcək sərgi və forumda ümumilikdə dünyanın 37 ölkəsindən 300-ə qədər şirkət iştirak edir. Azərbaycan Respublikasının prezidenti sərgilərin açılışında iştirak edib. Gəlin, öncə bu barədə danışaq. Bu, ciddi hadisədir. Birincisi, Azərbaycan sözün əsrəmasında klasik enerji ölkələrindən biridir. Dünyada ilk neft quyusu Azərbaycanda qazılıb. Dünyada dənizdə ilk neft platforması Azərbaycanda açılıbdır. Bugün Avropa kimi çox əhəmiyyətli bir regionun enerji təhlükəsinin təmin edilməsində əsas rollardan biri Azərbaycana aiddir. Bugün Azərbaycan qazını almaq üçün çox sayda ölkələr müraciət edilir. Bugün Azərbaycan, baxmayaraq ki, neft-qaz ölkəsidir, amma ekologiyanın qorunmasına ciddi əhəmiyyət verir. Yəni, bütün bunlar Azərbaycanı dünyanın diqqətini cəlb etməyə əsas verir. Çox ciddi tədbirdir. 37 ölkə, bu sadəcə sıradan bir ölkə deyil, bunlar seçmə ölkələrdir. Avropa, Asiyanın inkişaf etmiş ölkələridir. Enerji ehtiyatlarına malik olan ölkələrdir. Azərbaycana yaxın olan ölkələrin nümayəndələridir. 300 şirkətin özü isə bunlar 3-5 nəfəri kiçik şirkətlər deyil. Bunlar milyonlarla işçisi olan şirkətlərdən neft-qaz bazarında öz yeri olan sayları az, işçilərin sayı az olsa da əhəmiyyətli olan şirkətlərdir. Bunlar Azərbaycan təcrübəsi ilə maraqlanırlar. Bunlar öz layihələrini təklif edirlər. Azərbaycan bir platformaya çevirirlər. Burada təkcə Azərbaycanla bağlı layihələr nəzərdən keçirilməyəcək. Aydın müəllim, üzr istəyirəm. Bu sərgidə, bu forumda iştirak edən şirkətlər, elə şirkətlər var ki, ilk dəfə də iştirak edir, amma elə şirkətlər var ki, artıq onlar təkrarən iştirak edirlər. Və Azərbaycanda görüşlərin əhəmiyyətini dərk edən, qiymətləndirən şirkətlərdir. Və burada həm Azərbaycanda maraqlandıran məsələlər üzrə danışıqlar gedəcək, eyni zamanda Azərbaycan məkanında bir-biri ilə əlaqə quran şirkətlər olacaq və bunların əməkdaşlığının tarixçəsində bir Azərbaycan cümləsi olacaq. Azərbaycan çox şad olar ki, bunun mərkəzində bir-birlə əlaqə quran şirkətlər olsun. Deməli, Azərbaycana ticarət ölkəsi, biznes ölkəsi, Azərbaycana yaxşı planlar qurmaq imkanı olan ölkələr kimi baxılacaq. Və ola bilsin ki, bu gələn 300 şirkətin içində elə bir maraqlı yeniliyi olan şirkətlər olacaq ki, həmin o yenilik Azərbaycanı cəlb edəcək. Onu ya özümüzdə etmək istəyəcək və yaxud da ona uyğun olanını etmək istəyəcək. Belə tədbirlərin gözəlliyi də ondan ibarətdir ki, bir-birimizdən öyrənirik. Eyni zamanda bu gələn 300 şirkət nümayəndəsi Azərbaycanı tanıyacaqlar. Bəli, bəli. Bir qismi vaxtı ilə Azərbaycanda olub, Azərbaycanı yenidən görmək istəyir. Təkrar gəliş uğurdan xəbər verir. Əlbəttə. Demək, maraq var. Bir qismi isə birinci dəfədə gəlir. O, Azərbaycanı öz üçün kəşf edir. Yəni, bunun özü də çox maraqlı bir məsələdir. Digər tərəfdən, Azərbaycanın beynəlxalq görüşlər keçirən bir məkan kimi imic qazanması məsələsi var. Bugün enerji tədbiri keçirilir, sabah su ehtiyatları üzrə keçiriləcək. Tamam, başqa gün isə marketing üzrə keçiriləcək. Məsələn, 2 ildən sonra, 26-cı ildə Azərbaycanda beynəlxalq deməli, urbanizasiya konferansı keçirilir. Şəhərləşmə, şəhər salma təcrübəsi üzrə konferans keçirilir. Bu, hər ölkədə keçirilmir. Deməli, 24-22 il ərzində düzdür, Azərbaycanda yenə tədbirlər keçiriləcək. Onların ən böyüyü
bu ilin payızında keçirilir, COP29 tədbiridir. Bəli. Azərbaycanda onsuz da tədbirlər keçiriləcək. Amma biz indən bilirik ki, 2 ildən sonra yenidən 10 minlərlə alim, inşaatçı, arxitektor, şəhər idarə etmə menecerləri Bakıya toplaşacaqlar. Yəni, göründüyü kimi Azərbaycan dünyanın diqqətini cəlb edir. İş burasındadır ki, Avropada Azərbaycanı şərq ölkəsi kimi, şərqdə isə Azərbaycanı Avropa ölkəsi kimi qəbul edirlər. Bəli, bizim gündəlik davranışımızda, bizim düşüncəmizdə, bizim mədəniyyətimizdə, bizim mentalitetimizdə hər iki dəyərlər öz yerini tapıb və bir-birinlə uyğunlaşıb, bir-birinə kifayət qədər kombinasiya edilə biliblər. Bu baxımdan belə tədbirlərin keçirilməsi çox müsbət bir haldır. Həmçinin cənab prezidentimiz orada iştirak edib, bu tədbirə xüsusi bir status verir. Eyni zamanda cənab prezident orada çıxış edərkən həm enerji məsələləri, eyni zamanda həm region, həm dünyanın müəyyən məsələlərinə dair Azərbaycanın mövqeyini də açıqlaya biləcək. Deməli, yeni bir imkandır ki, Azərbaycan öz mövqeyini dünya birliyinə çatdıra bilir. Belə beynəlxalq tədbirlərin keçirilməsi eyni zamanda ölkələrin bir-birinə yaxın olması və iqtisadiyyatlarına da böyük təsir göstərir. Hamı qazanır. Hamı belə, qazanır. Bu tədbir... Yeri gəlmişkən, bu tədbir məhz 2024-cü ildə keçirilməsi də bir məqamla yadda qalacaq. Çünki əsrin müqaviləsinin 30 illiyidir. Sentyabrda artıq biz onu qeyd edirik. Bəli, bəli. Sentyabrın 18-də səhv etmirəmsə. Sentyabrın 20-si 1994-cü il. Üzr istəyirəm, bu məsələdə siz məndən daha çox məlumatlısınız. Təşəkkür edirəm dəqiqləşməyə görə. Və qeyd edim ki, və o dövrdə Ulu Öndər Heydər Əliyevin deməli, uzaqgörənliyi Azərbaycana inkişaf, regiona stabillik və stabillik və dünya siyasi proseslərində xüsusi bir halqa yolunu verməyə imkan verdi. Həmçinin Azərbaycan təcrübəsi dünya üçün maraqlı ola bilər. Məsələn, Azərbaycanı bütün dünya neft ölkəsi kimi tanıyır. Amma Azərbaycan neft-qaz ehtiyatı, dünya neft-qaz ehtiyatında cəmsi 0,4% təşkil edir. Azərbaycandan qat-qat çox neft-qaz ehtiyatı olan ölkələr var. Onların hamısı xoşbəxtdirmi? Onların hansısa bir belə deyək, neft layihəsinin yubileyi belə xüsusi diqqətlə qeyd edilirmi? Onlarda enerji konfransları keçirilirmi? COP29 keçirilirmi? Yəni, bunun özü göstərir ki, Azərbaycanın tutduğu yol həm milli maraqlarımıza cavab verir, həm dünyanın xeyrinə işləyən addımlar oldu. Əlbəttə ki, enerji konfransı, burada həm ənənəvi enerji məsələləri, burada söhbət gedir neft, qaz ehtiyatları, eyni zamanda alternativ neft enerji mənbələri, bu su, istilik, qabarma və geri çəkilmədən əldə edilən enerjilər, həmçinin bu zaman yaşıl energetika məsələsinə xüsus diqqət edilir. Yaşıl energetika bugün dünyanı narahat edən məsələlərdən biridir. Bəşəriyyət zaman-zaman özünün inkişafında müəyyən bir yüksək mərhələyə çatır. Amma bir məsələ var ki, burada təbiət ziyan da çəkir. Və bəşəriyyətin tarixi göstərir ki, təbiətlə siz deyə danışmayanda onun zərərini insanlar görürlər. Ona görə də təbiəti qorumaq lazımdır. Azərbaycan eyni zamanda işğaldan azad olunan zonla yaşıl energetikanı inkişaf etdirməklə dünyaya bir nümunə vermiş oldu. Təşəkkür edirəm. İndi isə Avropa İttifaqına keçid almaq istərdim. Belə ki, mayın 29-unda Avropa İttifaqı xarici siyasət və təhlükəsizlik məsələləri üzrə mətbuat katibi Joseph Borrellin sözücüsü Peter Stano Azərbaycanı insan haqlarının pozulmasında ittiham edib. Azərbaycanın Xarici İşlər Nazirliyindən dərhal cavab verilib. İstərdim bu məsələyə toxunaq. Yenə də ikili standart. Mənim üçün maraqlıdır. Azərbaycanda olan məsələlərin Avropa İttifaqında nə aidiyyatı var? Biz Avropa İttifaqının üzvü deyilik. Ora üzv olmaq üçün ərizə verməmişik. Xeyirdir mi? 2 gündən bir Avropa İttifaqının bu və ya digər məmuru Azərbaycanı nədəsə ittiham edir və yaxud Azərbaycanla bağlı fikir bildirir. Birincisi, demokratiya, insan hüquqları Azərbaycanın özünə lazımdır və bu məsələləri
biz Avropa İttifaqının bizə məsləhəti verilmədən və yaxud da ki, bizə belə deyək də, məsləhəti olmadan özümüz həyata keçirdirik. Bu birinci məsələ. Digər tərəfdən, Azərbaycan Konstitusiyası, səhv etmirəmsə, 50-dən çox maddəsi insan hüquqlarına aiddir. Həmin şəxsən mən əkiz sual vermək istəyirəm. Siz deyirsiniz ki, insan hüquqları pozulur. İnsan hüquqlarına yaşamaq hüququ aiddir. Biz kiməsə yaşamağa məcbur edirik. İnsan hüquqlarına təhsil hüququ aiddir. Biz Azərbaycan vətəndaşının təhsil olmaqdan məcbur edirik. İnsan hüquqlarına deməli, sağlamlığını qorumaq aiddir. İnsan hüquqlarına mədəniyyətlə məşğul olmaq aiddir. İnsan hüquqlarına sərbəst fikrini bildirmək aiddir. İnsan hüquqlarına ailə qurmaq aiddir. İnsan hüquqlarına vətəndaş əldə etmək, vətəndaşlıqdan çıxmaqda. İnsan hüquqlarına sərhəddi sərbəst şəkildə keçib çıxmaq aiddir. İnsan hüquqlarına bizneslə məşğul olmaq aiddir. İnsan hüquqlarına yaradıcılıqla məşğul olmaq aiddir. Hələ mən sadaladığım cəmisi bir 20%-idir. Bunların hansını pozmuşuq? Və yaxud da insan hüquqlarına, Azərbaycanın insan hüquqları pozulur. Nəyi pozmuşuq? Bunların xüsusi bir siyasi var. Bu adamları tutmayın, bu adamlara dəyməyin. Bu insanlar vergi qanunvericiliyini poza bilirlər. Bu insanlar xaricdən qeyri-qanunu maliyyələşə bilirlər. Bu insanlar hansısa bir qanunu pozurlar və biz bunlara dəyməməliyik. Bəs harda qaldı qanun qarşısında hamının bərabərliyi prinsipi? Bəs Azərbaycan vətəndaşının hüquqları pozulanda onlar niyə susurdular? Niyə 1 milyon insan vətənindən çıxarılanda deyilmədi? Dünən çox əlamətlər bir hadisə baş verdi, bəlkə də gələcəkdə filmlər çəkiləcək. 92-ci ilin əvvəlində Xocalıda toy yarımçıq qalıbdı. Ermənilər tərəfindən atılan şey, toy yarımçıq qalıbdı, onun şəkili də var. Və həmin insanlar Xocalıya qayıtdılar, toyun sonrasını dünən keçirdilər. Həm müasir tərtibatla yox, həmin dövrün tərtibatı ilə. Bunlar artıq nəvələrini evləndirməyə hazırlaşırlar. Amma toyu keçirdilər. Həmin vaxt niyə demədilər insan hüquqları pozulub? Bugün Qərbi Azərbaycandan olan insanlar Ermənistana qayıtmaq istəyirlər. Qərbi Azərbaycan icması dəfələrlə. Niyə milyonlarla insanın hüquqlarına Avropa Birliyi cavab vermək istəmir? Minlərlə Azərbaycan gənci Avropa universitetlərində oxumaq üçün xarici ölkələrin Azərbaycandakı səfirliklərini bilir. Əksəriyyətinə yox cavabı verilir. Bu, Avropada universitetdə oxumaq istəyir. Bu, təhsil haqqını keçirdir. Bu, Avropa dəyərlərini dərindən alınır. Niyə o zaman insan hüquqlarının pozulması qeyd edilmir? Ötən il səfirəm bilərimsə, İravanda ağır qaldırma üzrə Avropa çempionatında bizim bayrağımızı yandırdı bir erməni quldur. Azərbaycan idmançıları geri qayıtmağa məcbur oldular. Niyə o vaxtı bizim hüquqlarımızın pozulmasını deyilmir? Qəribə bir təzad yaranır. Birincisi, Avropa İttifaqına lazım olmayan məsələlərə münasibət bildirilir və bizə öyrətməyə çalışırlar. Nə cür yaşamalısan, nə cür neynəməlisən, neynəməlisən. Buna bənziyir ki, gənc bir ailə qurulur və kənardan qonşular, tanışlar, iş yoldaşları, qonşu rayondan gələnlər bunlara öyrədirlər. Ayaqqabını harada qoymalısan, nə yemək pişirməlisən, birimizdən necə söhbət eləməlisiniz, nə vaxtı selfie çəkdirməlisiniz, bəs deyilmi? Bəs deyilmi Avropa İttifaqı, bəs deyilmi Avropa Parlamenti? Biz sizdən öyrənməyə çalışırıq. Biz yeni bir ölkəyik, bizim hələ sizlərə çatmağımıza müəyyən qədər zaman lazımdır. Biz müharibədən təzə çıxmışıq. Bizim 1 milyondan çox məcburi köçkümüzü geri qayıtmaq kimi ağır bir problemimiz var. Müharibədən 44 günlük müharibədən sonra, müharibədən əziyyət çəkən biz, Avropa İttifaqı Ermənistana 2,6 milyard dollar pul ayırdı. Ayıraydın da, onun 26 avrosunu bizə ayıraydın Avropa İttifaqı. Bugün kəndlər salırıq, şəhərlər salırıq. Çox istəmirəm. Bir dənə kəndin salınmasını Avropa İttifaqı sən öz üzərinə götür də, ki, haradasa bir... Nə bir 200-400 ailə geri qayıdacaq. Onların hüquqları pozdu, onların bərpasını. Necə olur ki, işğal edənə sən pul ayırırsan, işğaldan azad olunan bərpasına yox. Mən hesab edirəm ki, bu cür bəyanatlar siyasi məsələdir. Azərbaycanı təsir altında saxlamaq istəyirlər. Azərbaycana bir prokurorluq etmək istəyirlər. Azərbaycanın hər bir şeydə onlardan məsləhət istəməyini istəyirlər. Yenə də bir sual vermək istəyirəm.
Avropa parlamentinin, Avropanın müəyyən dairələrinin məsləhət verdiyi ölkələrdə demokratiya qurulubmu? İnkişaf varmı? Hansı ölkəni siz kasıbçılıqdan inkişaf etmiş ölkələr səviyyəsinə qaldırıbsınız? Belə bir nümunə yoxdur. Ona görə də Xarici İşlər Nazirliyimiz çox düzgün olaraq bu məsələyə çox sərt və onların layiq olduğu cavabı verir. İndi isə keçid alaq Cənubi Qafqazda baş verən proseslərə. Öncə belə bir sual vermək istərdim. Rusiya niyə Xankəndində konsulluq açmaq istəyir? Prinsip etibarilə başqa şəhərdə də açmaq istəsə mütləq sual verəcəydi ki, niyə Gəncədə açmaq istəyir, niyə Salyanda açmaq istəyir, niyə Xaçmaq istəyir? Amma onların bir sual verəcək. Onlar belə istəyib və istəməyə qadağa yoxdur. Amma biz o məsələyə necə münasibət edirik? Bu, əlbəttə, hakimiyyət məsələlərini qiymətləndirir, müvafiq cavabını verəcək. Türkiyə Şuşada konsulluq açmaq istəyini bildirib. Düzdür, hələ konsulluq açmayıb, burada məsələlər var. Və mən hesab edirəm ki, Azərbaycanın Qarabağ iqtisadi zonasında konsulluq açmaq istəyən ölkələri günü-gündən artacaq. Cənab Prezidentimiz vaxtı ilə deyirdi ki, biz orada elə şərait yaradacaq ki, bu təkcə Azərbaycan üçün deyil, dünya üçün nümunə olsun. Və ona görə də həmin prosesləri izləmək, həmin proseslərdə öz ölkələrinin maraqlarını ortaya qoymaq istəyən ölkələr kifayət qədər olacaq. Və bu baxımdan o proseslərdə şirkətlər iştirak etmək istəyəcəklər. Məsələn, ora investisiya qoyulan şirkət 10 il vergidən azad olunur. Hansı şirkət istəməz? Düzdür, tutaq ki, bir nəfər ora 10 min manatlıq kiçik bir obyekt açır, 10 il vergidən azad olunur və öz gəlirini 15 minə çatdırır. Və bir də var ora 10 milyon dollar sərmayə qoymaq istəyən. Və yaxud da 500 milyon dollar sərmayə qoymaq istəyən, böyük bir layihəni həyata keçirmək istəyən, qoy etsinlər. Eyni zamanda məktəblər, universitetlər açmaq istəyəcəklər. Eyni zamanda biz də varıq əhval ruhiyyəsini orada göstərim, qoy eləsinlər. Yəni, belə bir şey səsləndirilir və hakimiyyət dəyərləndirərək müvafiq təklifə cavab verəcək. Amma mənə elə gəlir ki, o regionda konsulluq açmaq istəyən ölkələrin sahib, bundan sonra da biz eşidəcəyik. Aydındır. İndi isə Ermənistanda baş verən proseslərdən, hadisələrdən danışaq. Belə ki, aksiyaların əhatə dairəsi daha da genişlənib, yollar bağlanır, radikal qüvvələrlə Paşinyanın dəstəsi üz-üzə gəlir, polis məsələyə qarışır, vətən uğrunda, vətən naminə tavuş hərəkatının üzvləri həbs olunub. Dünən 25 nəfər həbs olunmuşdu, bugün artıq bu rəqəm bir az da artıb, 50-yə yaxın adam həbs olunub. Bu hərəkatda iştirak edənlərin içərisində Ermənistan parlamentinin deputatı var, Ermənistanın xalq artisti var. Ermənistanda vəziyyət çox kritikdir. Çox vəziyyət gərgindir. Eyni zamanda Ermənistanın eks-prezidenti Serk Sarkisyan, o çıxışı zamanı belə bir fikir söyləyib ki, mən keşişin hər zaman yanındayam. Allah mərhəmət eləsin. Baqratın yanındayam hər zaman və onları da dəstəkləyirəm. Bu barədə istərdim, sizin fikrinizi eşitim. Serk Sarkisyan axırıncı parlament seçkilərində onun rəhbərliyi etdiyi blok cəmisi səslərin 5%-ni topladı və qanunvericiliyə görə onun bloku parlamentdə təmsil olunmalı deyil. Amma erməni seçki məcəlləsində belə bir bənd var ki, əgər parlamentə ancaq bir və yaxud da iki partiyanın nümayəndələri keçirsə, o zaman çox fikirli üçün üçüncü səs toplayan blok və yaxud da partiya topladığı səsin faizindən sonra parlamentə düşməlidir. Yəni, bu boşluğa görə Sarkisyan partiyası. Bir prezidentin ki, partiyası seçkilərdə 5% topladı. Bunun kimi dəstəkləməsi, nə bir əhəmiyyət? O parlamentə düşmək istəyirdi, amma tamamilə fərqli oldu. Törətdiyi ağır silsilə, cinayətlərə görə xüsusi istintak komitəsinə düşüb. Bəli, elə onun yeri oradır. Və tək o yox, Kaçaryan da bilirsiniz ki, məhkəmələrdən çıxmır. Belə çıxır ki, bunlar tək Azərbaycanı yox, elə öz xalqının da düşməni idi. Və bugün Ermənistanda baş verənlər əslində onların vaxtı ilə etdiklərinin acı nəticəsidir.
Həyatda bir fəlsəfə var. Hər kəs öz əkdiyi ağacın meyvəsini yeyir. Qonşu bağdan meyvəni birini istəyə bilərsən, ikisini hədiyyə eləyə bilərlər, üçünü gecə uğurlaya bilərsən. Amma öz əkdiyin ağacı meyvəsini yeyir. Bugün Ermənistanda olanlar erməni cəmiyyətinin 100 illərlə etdiyin son nəticəsidir. Təsəvvür edin, on minlərlə adam gah orada baş nazirin yolunu kəsir, gah daxil işlər nazirinin qarşısını kəsir və dövlət heç nə eləyə bilmir. Bu deməkdir ki, Ermənistanda bir dövlət anlayışı yoxdur, cıx, zəif dövlətçilik var, xaos var. Bir keşiş hansı ki, Kanadada öz kilsəsini gürov qoyaraq 2 milyon dollar oğurlayıb qaçıbdır, oğru bir insan. On minlərlə insanın başında durur, oyun çıxardır və ona heç nə eləyə bilmirlər. Və ona heç nə eləyə bilmirlər. Və həmin adamlar fikirləşir ki, biz hakimiyyətə gəlmək istəyir, torpaqlar vermir. Sən kimsən mənim torpağımı geri vermək istəməyəsən? Yadından çıxıb 44 günlük müharibə, Azərbaycanın dəmir yumruğunun ağrısı canından çıxıb, dörd kəndi almışıq. Yox, onların çox gözləri yadlarındadır. Dörd kəndi geri almışıq. O birisi dörd kəndi də geri alacaq. Görünür, bir dəfə və o birisi dörd kənddə də başqa bir Baqrat ola bilsin ki, ortaya çıxdı. Amma bununla belə sosial şəbəkədə, erməni cəmiyyətində nisbətən, mən deməz, nisbətən sağlam təfəkkürlə danışan insanlar rast gəlir. Məsələn, dünən biri var, dedi, biz nə vaxt nağıl uydurmaqdan əl çəkəcəyik? Biz nə vaxt hamımız özümüzü artist kimi aparmaqdan əl çəkəcəyik? Biz deyir, gah tarix uydururuq, gah mədəniyyət uydururuq və s. Olmazmı deyir, biz düşünək bir süni intellekt eləyək, dron kəşf eləyək, ixtira edək, nəsə bir yenilik eləyək. Bizim işimiz ancaq deyir, oyunbazlıqdır. Bunu bir erməni ziyalı deyir. Hətta Lətifəyə çevirirlər öz danışıqlarını. Bilirsiniz, belə çıxır ki, hər şey ermənidir. Hər şey, necə deyim, bütün dünya erməni adının ətrafında fırlanır. Əgər dünyanın ən qədim mədəniyyəti, ən qədim xalqı ermənidirsə, niyə başqa xalqlarda erməni sözləri, erməni dilinin sözləri yoxdur? Niyə başqa xalqlar erməni adlarını öz uşaqlarına qoymurlar? Paşinyan, Köçəryan, Sarkisyan atasının adı Azad idi. Azad idi. Əslində, tavuş deyil, tovuzdur. Yəni, göründüyü kimi, heç də nə qədim deyil, nə bir şey deyil. Bunlarda oyanma olmalıdır. Bunlarda köhnə iddialardan əl çəkmə olmalıdır. Amma görünən ondan ibarətdir ki, hələ də özlərinə gələ bilmirlər. Əgər bir oğru keşiş əhalinin bir hissəsini aldadıb, onları buradan ora, oradan bura aparırsa, bu artıq cəmiyyətin özünün zəifliyindən, özünün ciddi problemlərinə olur. Onların problemidir. Amma cəhd eləsinlər Azərbaycan sərhədindən bir metr bu tərəfə keçsin. Niyə həmin o oğru keşiş İravana getdi, Qazaxa girə bilmədi? Girəydi də o Qazax kəndlərinə. Bizim qəhrəman əskərlərimiz, sərhədçilərimiz onu qarşılayıb, hara yeri lazımdırsa orada yerləşdirərdilər. Bəli. Təşəkkür edirəm, Aydın müəllim. Çox sağ olun. Oldu, artıq sağ. Bizə ayrılan efir vaxtı da sona çatdı. Suallarımızı verdik. Suallarımızın cavabı da ətraflı oldu. Minnətdaram sizə. Sağ Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efirimizin qonağı Milli Məclisin deputatı Aydın müəllim Mirzəzadə idi. Bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırsınız. Efirdə DTV aktual idi. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.